Bu kadınlar burada kaçırdılar. Görüyorsunuz bu divarı. Aynı yerdeydi burada. Bu divarda kaçırdılar. Tapmışdılar meyitlerini. 27 il əvvəl burada Ağdam Məscidinin önündə yaşanan bütün dəhşətlər onun fotolarına köçüb. Təbrizdə dünyaya gələn Azərbaycan əsilli məşhur fransalı fotoqraf Rıza Diqqəti. Ermənilərin törətdiyi cinayətləri, insan faciələrini kamerasının obyektivi ilə dünyaya çatdırmağa çalışırdı. Və birinci yer ki gəldim buraydı, eyni bu məscidin arxasında. Buranı sıranı ki görürsünüz, yüzlərlə adam ki Xocalidən çıxmışdılar, buradaydılar. Bütün çox qadınlardılar, yaşlı qadınlar və yaşlı kişilər bekləyirdilər buradakı bu qırmızı xac gedib də orada meyitləri bir-bir gətirirdi. 4 gün ki mən buradaydım, elə adamlar vardılar ki, biri bir kişi vardı, bu 3 gün bir də oturmuşdu, fəqat oğlunun fotosu əlində idi. Da o qədər bu ağlamışdı ki, yaşı qurumuşdu. Və fəqat deyirdi, oğlum harada, oğlum harada, belə bir zətdi. Ən çox yadda qalan dünyada bu foto oldu. Bu həman qadındır ki, görürsünüz, baba burada, eyni burada, minar da görsənir indi, görürsünüz. Və o zamanıdır ki, oğlunun və həyat yoldaşının bədənin tapdı, amma çox... Həyəcan olmuşdu, çünki qaçırdı, deyirdi ki, tapdım, tapdım, amma gözləri yoxdur, gözlərin çıxardıblar. Və bu o zamandır. Buranın komandanı Allah verdiydi, ondan, o bir həftə mən ondan idim. O məni dedi ki, biz gedirik bu Xocəli yanında, bu əsirləri dəyişirik, Azərbaycan və erməni əsirləri. Orada mən getdim və əsirlər ki, gəldilər, Azərbaycanlı əsirləri, onların fotoları vardı məndə və erməni əsirləri ki, gedirdilər, onların da vardı. Demək olar ki, müqayisə eləyəndə Azərbaycanlı əsirləri elə bir ki, bir ay bunlara nə yemaq vermişdilər. Eşsəd belə, o qədər bunlar belə zayıf olmuşdular, yeriyə bilmirdilər. Maşından düşəndə belə, bu hal deyirlər. Amma fotoda görsənir erməni giroqanları rahat, bizim kimin elə rahat, yəni, Yemağışmaqları yaxçı olmuşdu, belə deyib abunamda. İşğaldan azad edilən Ağdam və digər torpaqlara baş çəkən fotoqraf yenidən bu yerlərə ayaq basa bildiyinə, Azərbaycan xalqının qələbəsinə sevinir. Digər tərəfdən də vaxtı ilə özünün də yaşadığı abad şəhərlərin indiki acınacaqlı vəziyyətinə kədərlənir. 30 il idi ki, mən bilirdim ki, bu torpaqlar azad olacaqdı. Və adamlar qeydəcəklər öz evlərinə. Çünki o zaman o məcburi qaçqınları ki, mən görürdüm qaçqınları, onların hamısı deyidilər ki, bizim cibimizi boşaltdılar, bizim ermənilər bizdən hamıza da aldılar. Amma biz evimizin açarımızı özümüzdən gətirmişik. Bir adam ki, belə vaxtda evinin açarın gizlədək özü ilə olsun, yəni ki, o onun evidir, yəni onun torpağıdır və hər nə olsa, ömründə eləyəcəkdir ki, təzə cinədə qeydsin ora. Və bu günlərdə mən deyirəm, bir tərəfdən şadam ki, belə xərə həq-həqdara getdi. Bura o adamlar ki, yaşayırlar, onların həqqidir. Amma bu cür belə təxribat, bu cür xərablıq, bura belə Ağdamı mən deyirəm, 40 ildir mən dünyada müharibə çəkmişəm. Belə şəhər görməmişdim. Yəni, elə olublar şəhərdə, Beyrutda, Sarayevodada ki, məsələn, birdən görürsünüz ki, şəhərin bir qisməti xarab olubdur. Amma burada elə Hiroşima kimindir. Yəni, bura mən adın dedim də, bura şəhid şəhər və Qafqazın Hiroşiması kimini oldu. Rıza Diqqəti milli qəhrəman Allahverdi Bağırovun məzarını da ziyarət edib. 92-ci ildə çəkdiyi fotosunu qəbrinin üzərinə qoyub. Bura gəlməyi istəyirdim ki, gələm qəbrini tapam, indi bu günlərimə gəlmişəm buna xidmətinə və buna təqdim edirəm bunu.